İçi doldurulmuş xırçıltılı biber turşusunu bugün sizinle bölüşürəm. Videonu yaddaşa verin və mütləq şəkildə hazırlayıb nuş edin. Tərəvəzləri yaxşı-yaxşı yuyan zaman yenə gözümə bostanımdan badımcan sataşır. Bitmir ki, bitmir. Biberlərin içini çıxarıb duz əlavə edib ən azı 3 saat saxlayıram ki, suyunu salıb yumşalsın. Sonra sıra ilə kökü, sarımsağı, cəfərini, acı biberi və kələmi incə-incə doğrayıram. Hamısını bitirdikten sonra ise buraya yaxşıca duz əlavə edib ovuşdururam. Bu da biber yumşalana kimi gözləyib. Yuxarı qalxıb sirkəli suyumu hazırlayıram. Bunu da bir buğum qaynatdıktan sonra tez söndürüb soyuduram. O soyuyana dək biberin içərisini təmizləyirəm, içliyi sıxıram, başlayıram yığmağa. İçliyini yaxşıca doldurduğum biberləri steril etdiyim bankaya yığıram, sirkəli qarışımla və 1 çay qaşığı şəkər tozundan əlavə edib ağzını bağlayıram. İlk günlər möhkəm bağlamağa ehtiyac yoxdur. Çünki suyu artıb azala bilər. Buna nəzarət edin. Hələlik.